Bura Nizami rayonu, Keşlə qəsəbəsi, Davud Aslan küçəsidir. Gördüyünüz kimi vətəndaşlar tərəfindən bir şikayətlər var. 16-17 dənə ev qalıbdır hal-hazırda. Vətəndaşlar hamısı şikayətə qalxıb. Çünki buralarda, arxa tərəfdə sökülən evlərdən sıçollardır, ilanlardır, hamısı məhləyə məskən salıbdır. Bir qrup burada vətəndaşlar yığılıbdır. Hamısı şikayətlə. Burada hal-hazırda 16-17 ev var. Ana, siz müraciət edirsiniz, deyin, buyurun. Niyə müraciət edəmirəm? Çox narahat yaşayırıq. Bütün evdə krisa var. O tərəfi səkin dağıtmışsınız. Daraşıb bu evlərə bütün sıçanlar, krisalar. Həyətdə əyləncəli yox. Toz, torpaq, uşaqlar bıraxırıq. Bilmirəm, hara getsin. Deyilənə görə ilanlar məskən salıb burada. Krisa, pişik, sıçan, ilan, hər şey var burada. İydən boğuluruq. Gecə olur, iydən boğulur adam. Bir də görsən, su gəlmir. Bir də görsən, bulan şey. Heç yoxdur. Qatar gedir, ev tərpən. Deyilənə görə 17 ev qalıb burada. İlanlar burada məskunlaşıb. Hər dəfə 4 ya 5 ilan var burada. İlan öldürülür. Yaşamaq mümkün deyil. İllərdir yığılıb qalıb problemlər üstüsə heç kim həll eləmir. Arxa tərəf baxır, ölçür, gedir, bax. Heç kim bir şey tapmır. Görürsünüz nə haldadır buralar? Arxa tərəf sökülübdür. Arxa tərəfdə narkomanlar məskən salıbdır. Aidiyyəti olmayanlar insanlar var, şəxslər var. Divan qoyulubdur, şpritslər var. Heç bir tədbir görülmür. Xahiş edirəm. Dəmir yol departamenti, Nizami rayonu icra hakimiyyəti. Aidiyyəti olan qurumlar. Bu yanlar sökülübdürsə, boş yerə nəyə qalmışıq burada? Bax, sökülüb, sökülüb bizim evlər qalıb. Görürsünüz? Niyə qalsın hazır? Ortada qalıb bizim evlər. Aidiyyəti olan qurumlar, xahiş edirəm, bu haqda bir tədbir görürsün. Gecə qalxar, gedir, ev tərpənir. Evlərimiz çat-çatdır hamısı. Sizdən mən xahiş edirəm, aidiyyəti olan... Aidiyyəti olan qurumlar, sizdən mən xahiş edirəm ki, bir tədbir görülsün. Ərizə ilə müraciət olunub Dəmir Yol Departamentinə, heç bir tədbir görülməyib. İcra hakimiyyəti, görürsünüz divanları. Aidiyyəti olmayan insanlar, içəridə şpritslər də var hal-hazırda, yaman gündədir. Sizdən xahiş edirəm ki, evlər plana düşübdür, lakin 3 ev, 4 ev kiraya verilibdir. Xahiş edirəm, bir tədbir görülsün. Vətəndaşlar tərəfindən, Nizami rayonu Keşlə qəsəbəsi, Davud Aslan küçəsi.